Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Şəxsi istifadə üçün təmir edilmiş 4 otaqdan ibarət 99 kvadrat metr sahəsi olan şəxsi istifadə üçün təmir edilmiş mənzil satılır. Hal-hazırda olduğum isə mənzilimizin qonaq otağıdır. Qonaq otağı ilə mətbəxin arası açılıb, yəni qatılıb zala, zal studiya kimi istəyən adam ayrada bilər mətbəxdən, yəni qonaq otağını, bu isə mətbəxidir, mətbəxdən eyvana çıxışdır. Qiymətə daxildir, mətbəx mebeli və kombi, qalan əşyalar çıxacaq. Əşyanı istəyən olsa, yəni əlavə razılaşmaq olar. Hər iki mərtəbədə samuzeli var. Mərtəbə 5-6 mərtəbədir, 5-ci və 6-cı mərtəbə dupleks mənzildir. Qalxaq 2-ci mərtəbəyə. Yəni 6-cı mərtəbəyə. 6-cı mərtəbəyə çıxış, yəni evin içindədir. 5-ci, 6-cı mərtəbənin birləşməsidir. Qalxdıq digər mərtəbəyə. Burada yerləşir digər yataq otağı. Qeyd edim ki, yəni otağın qapıları gördüyünüz kimi qoyulmuyor. İstəsəniz qoyula bilər və yaxud da pulundan çıxıla bilər. Özünüz də qoya bilərsiniz. 99 kvadratdır. 115 min manatda qiymət. Avpark yaşayış kompleksində yerləşir, Xırdalan şəhərində. Əmlakçının telefon nömrəsini də görürsünüz. Hər iki mərtəbədə samuzel və balkonu var. Əlaqə saxlayın. Gəlin, baxın. Endirim nəzərdə tutulub. Sağ olun.